Sen tezinden beynim söndü, durdum, getirdim bayan komata. Ben dedim komisarla görüştürdüler. O şu komisarla görüştürdüler beni. Dedim bəs, mən aparma gelmek istedim, her şeyi yapmayacağım. Danışdıq elədik. Dedi ki, mən sən ancaq adımı birinciye qeyd edə bilərəm. Dedi, neçə ildir qoyulmuşam? Dedi, mən 6 il. Hə? Pəhlivan kimi? Gəlmişik. 30 bir ayaq dəyməyən yerdə inşallah. Yoxsa burada nə bilim? Kaşa zağırçıqası gəlir. Səhər-səhər yumurta yeyir, kalorina. Bu da tərəzi ilə gəzir, qardaş. Mütəmadi olaraq həmişə gəlirdim qardaşımdan, onun keçdiyi əziyyətləri daim görürdüm. Artıq onun bir davamçısı var, Orxan Qasımlı, mənim kiçik qardaşım. Yəni onun keçdiyi əziyyətli yolları, onun keçdiyi bu idmana həvəsi o da öz üzərinə götürmüş, məsuliyyətlə yanaşırım bu işə. Hər nailiyyəti Muxtarın nailiyyətiymiş kimi düşünürəm, yəni bu mənə fəxr edir, məni qürurlandırır. Qürurlanıram ki, xalqımız, millətimiz, şəhidlərimizi unutmur. Orxanın ilk müəllimi Muxtar olur, onun ilk müəllimi olur. Muxtar burada özü dediyi kimi, özünü deyir, ana, mən burada özümü təmsil eləməyəcəm, mən burada Muxtarı təmsil eləyəcəm. Amma bir ana kimi istəyərdim ki, bu yarışda Orxan qazansın. Bir yerə nail olsa, mənim oğlumun ruhu da şad olar. Yəqin ki, oğlum bizi cənnətdən izləyir, onun ruhu buralardadır. Mən də bir şəhid atası olaraq, bir vətəndaş olaraq əlbəttə ki, uca millətimə təşəkkür edirəm. Xalqımı Allah qorusun deyirəm. Extreme Force Fitness-dən seçdi Orxan Qasımlı. İkinci yerin sahibi Extreme Force Fitness'ten seçti Orxan Qasımlı. Əminim ki, Muxtar Qasımlı onların ruhu şaddır. O layiqincə təmsil olundu qardaş tərəfindən. Xahiş edirəm, alqışlayaq. Balaca oğlum Muxtar Qasımlının davamçısı ikinci yerə layiq göründü. Büyükü gün ən xoşbəxt günlərimizdən biridir. Bu uğurumu başda şəhid qardaşı Muxtar Qasımlı olmaq üzərə bütün şəhidlərə həsr edirəm. Allah bütün şəhidlərimizə rəhmət edir.